Ermənistanın Müdafiə Naziri Surem Papikyan bəyan edib ki, Ermənistan Silahlı Qüvvələrinin də üzərində formalaşdığı Sovet Rusiya Hərbi Məktəbi 2-ci Qarabağ müharibəsində özünün effektsizliyini nümayiş etdirdi. Papikyan bildirib ki, 2020-ci ilin payızındakı 44 günlük müharibə gəldiyi qənaətin doğru olduğunu göstərir. Qələbə qazanmaq üçün bir neçə vacib amil var və bu amillər bir araya gəlməlidir. Bu, müasir silahlar, daim yenilənən kəşfiyyatın mövcudluğu, şəxsi heyət arasında müasir taktika biliklərinin olması və s. Və nazir təəssüflə etiraf edir ki, bu məqamların heç biri onlarda yox idi. Bir neçə elit bölmə istisna olmaqla şəxsi heyətimiz 5-ci nəsil müharibənin nə olduğunu bilmirdi, deyə Papikyan vurğuluyor. Ermənistan Müdafiə Naziri Surem Papikyan növbəti müharibənin də anonsunu vermiş olur. Bildirir ki, Ermənistan ordusunun müharibədən çıxardığı nəticələrə əsas götürərək, gələcək müharibəyə hazırlaşmalıyıq. Stat. Proses işə salınıb və yubanma ölümcül nəticələrə səbəb ola bilər, deyir Papikyan. Bax belə, arada bu cür gülməli açıqlamalar verirlər. Lakin Azərbaycan tərəfinin də sanki cənab prezidentin xüsusən də dünən səsləndirdiyi fikirlər elə bu cür belə deyək, xulyalara bir cavab idi ki, yenidən banlasalar biz onların cavabını layiqli şəkildə verəcəyik və verməyə də qadirik, əlbəttə ki.